Honcalı'da her 20 yaşındaki yoldaşını qətlə yetirdi. Məlumata görə 1996-cı il təvəllüdlü gənc qadın həyat yoldaşı soyuq silahla boğazını keçərək qətlə yetirdi. Onu xəstəxanaya qaldırdılar, amma yaşatılması mümkünsüz idi. Versiyaya görə qətl hadisəsinin səbəbi şübhə olub. Baş verən hadisə yerində bütün gecə ekspertiza işləyib. Qətl hadisəsində günahkar əri idi. Hadisə yerində həbs edildi. Baş verən hadisə qəsdən adam öldürmə hadisəsidir və günahkar Gürcüstan Cinayət Məcəlləsinin 108-ci maddəsinə görə mühakimə olunacaq.